Salam axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində təcili olaraq köhnə Yevlax avtovağzalında 4 mərtəbəli binanın 2-ci mərtəbəsində bir otaq, iki otaq düzəldilmiş, bax belə bir mənzil satılır. Qiyməti 42 min manatdır, qiymətində razılaşma olmalıdır. Hal-hazırda böyük otağı görürsünüz. Böyük otaqdan sonra deməli vaxtilə açıq balkon olub, hal-hazırda həmin balkon bağlıdır, yəni yaşay üçün istifadə olunur. Bax, yenidən böyük otaq sizə göstərirəm. Deməli, təmiri ortadan yüksəkdir. Bir otaq, iki otaq düzəldilib. İndi hamamına keçirəm. Hamamı gördüyünüz kimi təmirlidir. Bax, bu cürdür. Hər şey işlək vəziyyətdədir. Deməli, bu bina, bazar zor. Deməli, göz balinsası eyni zamanda çox savremini bir uşaq baxçasına yaxın bir ərazidir. Burası ikinci otaqdır. Bildiyiniz kimi bu mənzillərdən sənəd çıxarışı olur. Yəni, asan xidmətdə alqı-satqıya gedən sənəddir. Qapısı dəmirdir. Yenə təkrar edirəm. Deməli, Gəncə şəhərində Köhnə Yevlax avtovağzalından 4 mərtəbəli binanın 2-ci mərtəbəsində bir otaq, iki otaq düzəldilmiş, bax, belə bir orta təmirdən yüksək mənzil satılır. Qiyməti 42 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.